Bugün ölkədə koronavirusla əlaqəli ağır, yəni kritik vəziyyətdə olan xəstələrimiz yoxdur. Bunu təbibin icraçı direktoru Vüqar Qurbanov jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə hazırda koronavirusla bağlı vəziyyət nəzarətdədir. Hal-hazırda təbib tabeçiliyində olan bir mototipli xəstəxanamızda bu tip xəstələrin müalicəsi davam etdirilir. Hər çox dərman təminatı, hər çox şərait əvvəlincə nəzarətdə eyni qaydada davam edir. Yəni kritik vəziyyətdə olan xəstəmiz yoxdur. Müalicələri sadəcə stasionar rejimdə və ambulator rejimdə davam edən xəstələr hal-hazırda da mövcuddur. Vüqar Qurbanov onu da qeyd edib ki, bəzi regionlarımızda həkim və tibb işçilərinin çatışmazlığını nəzərə alaraq müvafiq qurumlara yaş həddi üzrə təkliflər vermişik. Təklif olunub ki, bununla bağlı qanunvericilikdə bəzi məqamlar nəzərə alınsın. Hazırda məsələ ilə əlaqədar iş gedir. Tədbirdən sonra Azərbaycana, Almaniyada və digər ölkələrdə oxuyub, bitirmiş və çalışan həkimlərimizin geri dönməsi başlayıb və bizə müraciət kifayət qədər çoxdur ki, onlar təbib tabeçiliyində olan tibb müəssisələrində ilin sonuna yaxın 10 nəfərə yaxın həkim artıq Azərbaycanda təbib tabeçiliyində fəaliyyət göstərən tibb müəssisələrində aktiv fəaliyyətə başlayacaqlar. Bunlar əsasən Almaniya Federativ Respublikasında, Türkiyə Respublikasında çalışan həkimlərimizdir. Təbib sədrinin sözlərinə görə, regionlarda həkim çatışmazlığını aradan qaldırmaq üçün layihə həyata keçirilir. Xaricdə təhsil alıb ölkəyə qayıtmış 79 həkim bu layihə üzrə işə başlayıb, deyə o qeyd edib. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.